Verilişin sponsorları: Sasna İstehsal Toptan Satış Qapalı Səhmdar Cəmiyyəti, M2U Butik, Digital Home. Tamaşaçılar, Xarı Bülbül instrumental ansamblının gözəl müşayiəti ilə mən Mikayıl Güləddinoğlu Kanal S-də bu saatda görürsünüzsə, bu deməkdir ki, Mikayılla 5 gün şousu başladı. Firdosi, hər şey yaxşıdır, hər şey əladır. Dünən yox idiniz, dünən Fərhad Tufanın qardaşlar instrumental ansamblı buradaydı. Bəli, bilirəm ki, dostsuz və eyni zamanda Xarı Bülbülün kollektivini salamlayıram. Bugün nəsə bir boşluq var, deyirsən, qarmon ifaçımız. Gəlir.
tıxacda qalır. Amma onu deyim ki, tıxac yoxdur. Bayram günlərdə şəhərdə tıxac yoxdur. Hansısa bir bəhanə var burada. Oldu. Onu dedim mən. Mənə elə dedim. Yəni sənə elə deyibsə mənə elə deyə bilməz, çünki tıxac yoxdur şəhərdə. Şəhərin günahı yoxdur. Bəli. Tıxac olsa da belə əvvəlcədən evdən çıxmaq hardasa indi olur da işdir. Nəzərə almaq olar. O birinci dəfədə nəzərə almaq olar. Bugünkü qonaqlarımız bəllidir hər kəsə. Zaten anonslardan, paylaşımlardan bilirsiniz. Bizim daimi tamaşaçılarımız da var ki, onlar hər gün mütəmadi şəkildə izləyirlər ki, kimlər olacaq Mikaillə 5 gün şousunda. Elə heç yubanmadan mən onları dəvət etmək istəyirəm. Mən poeziyaya simsar adamam. Hər kəs bunu bilir. Və şeiri sevən, şeiriyyatı sevən, şeir deməyi bacaran, həqiqətən bacaran. Bir də baxırsan ki, bacarmır elə deyir. Ya da üzdən oxuyurlar. Ya bunu əzbərlə de. Ya da demə də mən şeir deyirəm. Amma mən bugün onu dəvət etmişəm ki, mən onun atasını çox sevirəm. Çünki atasının elə özünün də elə bir səs tembrləri var ki, şeirə yaraşır. Şeir demək başqa məsələdir də. O səs tembri də gərək uyğunlaşsın və mən buradan Məqsəd Aranlı salamlayıram, dəyərli ustadı salamlayıram, dəyərli qiraətçini və bugün onun evladı, eyni zamanda layiqli davamçısı buradadır. Əli Məqsədoğlu, xoş gəlib, səhva gətirib. Gəl, Əli, gəl. Əli, səndə yaxa mikrofonu var, yoxdur, yox, yoxdur. Xoş gəlmişsən. Salam, əli. Vaxtınız xeyir olsun, Mikail. Allah səndən razı olsun, təşəkkür edirəm. Verilişə mənə dəvət elədiyinə görə. Ekran başında bizi izləyən tamaşaçıları salamlayıram. Xalqımızın iki gün bundan öncə keçən Ramazan bayramını təbrik edirəm. Yəni, olsa həmin ərəfədir, bayram ərəfəsidir. Həmin ərəfədir, bayram ərəfəsidir. Hə, Allah qorusun millətimizi, xalqımızı. Şəhid anaların bayramını təbrik edirəm, əskərlərin bayramını təbrik edirəm, sizə uğurlar arz edirəm. Təşəkkürlər, bir daha xoş gəlmişsən, əziz dostum. Digər bir qonağımız da var ki, o qonağımız gənc olmasına, bax, çox gəncdir, gənc olmasına baxmayaraq, maşallah, iddialıdır. Niyə iddialıdır? Zəng elədi mənə, dedi ki, verişə çıxmaq istəyirəm, dedim, baş üstə gəl. Daha sonra elə dünən axşam saatlarında atası da zəng elədi, indi həmişə valideyn bir narahatçılığı olur da, yəni evladı efirdə görünsün, evladının uğurları olsun. Valla elə tək ki, bütün balalar öz uğurları ilə valideynlərin üzünü ağ eləsinlər, onları sevindirsinlər və bugün də o gənc, düzdür, biraz stilin falanın, yəni maşallah, yox, yaxşısan, yaxşısan. Sənin də əskər yoldaşın oğlu. Sən əlindən gəlir. Sənə, özü mənə zəng elə. Özü mənə zəng eləmişdi. Sonra atası dedi ki, bəli, Firdosu ilə hərbi xidmətdə bərabər olmuşuq. Nə olar? Gözəl, əla və o da indi bilmirəm ucardan birbaşa gəlib, yoxsa elə paytaxtaydı. Xoş gəlib, səfa gətirib, Səadəddin Ucarlı. Buyursun. Buyur, Səadəddin. Səadəddin. Əyləş, əyləş. Xoş gəlmişsən. Çox sağ olun. Hamını salamlayıram, sizi salamlayıram. Dəyərli ansamblını salamlayıram. Bizi ekran qarşısında izləyən bütün tamaşaçıları salamlayıram. Əli Məqsədoğlunu salamlayıram. Bütün Ramazan bayramı ilə bütün xalqımızın bayramını təbrik edirəm. Neçə yaşın var sənin? 21. 21 yaşın var. Hələ işlər qabağa. Əli, işlər qabağdadır. Sən nələr görəcəksən? Hə də eynidir, biz təxmini bir yaşdayıq. Onu da deyim ki, o qədər torbalar, o qədər badalaqlar görəcəksən. Ona görə bütün bunlara hazır ol. Hazır ol. Xoş gəlmişsiniz. Çox sağ olun. Bir qonağımız da var ki, mən onu görəndə həqiqətən ruhum təzələnir. Çünki mən ondan həm dostluq edirəm, efirdən kənarda da, həm də o qədər kübar, o qədər mədəni və öz işinin üzərində mütəmadi olaraq çalışan birisidir ki, mən onu bugün dəvət etdim. Yenə o geyinir də, geyimi kesimi bəllidir. Bugün də zərli zibalı gəlib, Nurlan gəlib, Nurlan Namazov gələcək. Hoş gəlin, cəma gəlin.
Can. Hoş gəlmisən. Hoş gördük yaz qardaşım. Bizi ay maşallah. İzləyən dəyərli tamaşaçılarımı salamlayıram, hörmətli dostlarımı, sənət yoldaşlarımı salamlayıram. Bütün Azərbaycan xalqını bu gözəl bayram münasibətilə ürəkdən təbrik edirəm. Hoş gördük gözəl qardaşım. Pencərənin üzərində hörümçək torudur da. Hə. Aha. Amma arzu edirəm ki, sən tora düşməyəsən də. Yalnız və yalnız pencərənin üzərində olsun. Bilirsən də sözü hara atırsan. Yox, mən bilirəm də. Yəni boş yerə atmalam axı sözü. Olma. Yox, mən narahat deyirəm. Heç birimiz narahat deyirik. Çünki qardaşlarım, digər qonağımız da, xanım qonağımız da var ki, gəlir, zəng etmişdi, gəlirəm. Mən istəyirəm, heç yubanmayaq. Vaxtımız nə qədərdir, dəqiqələrimiz nə qədərdir? Varımızdır. 4 dəqiqədən artıq vaxtımız varsa, gəlin Nurlanı eşidək, daha sonra davam edək. Olarmı? Nurlan, buyur tam mərkəzə, səndən bir ifa eşidək, daha sonra davam edəcəyik. Səs rejissorumuz hazırsınızmı? Odur ki, başda. Hə, Rəhim də burada. Rəhim, əladır.
eşq olsun Sadəddin. Var ol. Çox gözəl. Xəbərin varmı? Bu mahnını biz təbii ki eşitmişik, qulaq yaddaşımızdadır. Sən də saz ifası ilə istədin ki bunu çatdırasan. Uğurlar, əla alınıb mənə elə gəlir. Elədimi? Buyur əyləş və mən istəyirəm dəyərli sponsorlar haqqında məlumatdan öncə alo söyləyim, artıq zəngimiz var. Alo. Alo. Salam əleyküm, Mikayıl eşidir sizi. Salam Mikayıl oğlum, başına dönərəm sən. Başınız ağrımasın. Necəsən? TV studiyanda çox mübarəkdir, sağ salamat işləyəsən. Təşəkkürlər. Kimdən danışırıq, haradan zəng etmişsiniz? Mən Səyyaniyəm, özümdəki Sanqasarda yaşayıram, adım Floradır. Flora xanım. Bəli, oğlum. Salyanlayır ondan. Başına dönərəm, ay Mikayıl. Bugün mənim oğlumun ad günüdür, onu təbrik eləmək istəyirəm. Buyurun. Oğlum Ruslanın ad günüdür. Oğlum Ruslanın bir də nəvəm Sonanın ad günüdür. Bu günlərə onları təbrik edirəm. Xahiş edirəm, siz onun kitarada çalan oğlan həyatı rəqsini xahiş edirəm. Həyatı rəqsi. Nə olar, saz ifaçımız buradadır. Həyatı rəqsi də səsləndirərik. Doğum günü olanların şərəfinə evladınızı da təbrik edirəm, nəvənizi də təbrik edirəm. Öz adımdan da, musiqisi dostlarımızın adından da, qonaqların adından da. Təbriklər, bəli, ilk zəngimiz bugün Salyan rayonundan, Flora xanımdan gəldi. 012-562-21-23 nömrəsi aktivdir. Əlaqə saxlayın bizimlə canlı bağlantı ilə. Eləcə də öz SMS-lərinizə 050-291-42-42 telefon nömrəsində yaza bilərsiniz. Sponsorlarımızdan danışaq öncə. Verilişimizin xüsusi sponsoru Sasna şirkətidir. Azərbaycanın yerli brendidir Sasna şirkəti. Sasna laminat, parket, MDF, fanera, pol tahtası istehsalı ilə məşğuldur. Həm Azərbaycanın bütün bölgələrinə, eyni zamanda xarici ölkələrə də həm topdan, həm də pərakəndə satış edir. Sasna brendi keyfiyyətdir, keyfiyyətə söz ola bilməz. 055-244-3164-070-353-53-27 nömrəsi aktivdir. Əlaqə saxlaya bilərsiniz. Digər sponsorumuz NTU Butikdir ki, NTU Butik bugün xanımlarımızın sevimli ünvanıdır. Niyə? Çünki orada böyük ölçüdən kiçik ölçüyə qədər bütün ölçülərdə ziyafət geyimləri var. Xanımlarımız üçün eləcə də gündəlik geyimlər var, çantalar, ayaqqabılar var ki, bayramla əlaqədə hər həftənin bazar ertəsinə qədər şok endirimlər var ki, siz ziyafət geyimlərini cəmi 99 manata, gündəlik geyimləri 30-40 manat civarında əldə edə bilərsiniz. 051-968-82-82 telefon nömrəsi aktivdir. Əlaqə saxlayın. Digər bir sponsorumuz Digital Home-dur. Diqqət, diqqət, əziz ağdaşlar. Digital Home ilk mağazasının açılışını edəcək 14 aprel, yəni bu həftənin bazar günü 14 aprel 12:00-da mən Mikayıl Güləddin oğlu da Digital Home-un açılışında iştirak edəcəm, aparıcılığı mən edəcəm və müxtəlif hədiyyələr olacaq ki, sizə təqdim olunacaq. Mağazada məişət texnikası, televizor, mobil telefon, notebook və mebel satışı təşkil edilib. Dünyaca məşhur LG, Samsung, Bosch, Beko, Western, Indesit, Apple, Honor, eləcə də digər sair markaların müxtəlif modellərinin sərfələr kredit şərtləri ilə əldə edəcəksiniz. Açılış münasibəti ilə ayın sonuna dək məişət texnikası, televizor və mebelləri 24 aylıq faizsiz komissiyası və 2 gün ödənişsiz mobil telefon, notebook və aksesuarları 18 aylıq faizsiz komissiyası və ilkin ödənişsiz təşkil edəcəyik. Açılışda maraqlı hədiyyəli oyunlar var, musiqi və əyləncə sizi gözləyir. Rəvan Qarayev də mənimlə bərabər orada olacaq 14 aprel 12:00-da. Əziz ağdaşlar, hazır olun. Ulduz 33-11, eləcə də 055-252-33-11 nömrəsi aktivdir. Təşəkkürlərimiz bu qədər və mən təbii ki, burada mənim qiraətçi dostum səs tembri də o qədər gözəldir ki, mən istəyirəm, təbii ki, mən bilirəm ki, müxtəlif şairlərin şeirlərini sən onsuz da bilirsən, Əli. Amma mənim səninə xüsusi bir ricam olacaq. Çünki mən çox eşitmişəm müxtəlif şairlərin şeirini sənin avazınla. Amma istəyərdim ki, Nüsrət Kəsəmənli poeziyası ilə başlayaq, olarmı? Başda. Başınız var. Allah şairə rəhmət eləsin. Nüsrət Kəsəmənli böyük sənətkar idi, böyük yazar idi, qəbrin nurla dolsun. Onun ailə üzvlərini salamlayıram buradan. Buyurun, bəli, süngərsiz mikrofonla. Müşayiət, bir gözəl müşayiət, dostlar, fəxri. Fikirli gəlirəm, dalğın gəlirəm, qayğılı gözlərim çəkir şəklini.
Mikail yazır ki, bəzən gec gəlirəm, yorğun gəlirəm. Bitirsən qapıda bənövşək. O gözəllər ki, o qapıda bənövşək bitib, bizim gecə saat 3-də, 4-də yolumuzu gözləyən həyat yoldaşlarımız. Onları salamlayırız. Fikirli gəlirəm, dalğın gəlirəm. Qayğılı gözlərin çəkir şəklimi. Bəzən gec gəlirəm, yorğun gəlirəm. Bitirsən qapıda bənövşək. Bəlkə min suçumu bilmirsən mənim, birini üzümə vurmamsan heç. Ey hamla üzümə gülmüsən mənim, bircə yol üzümə durmamsan heç. Sənsən dağlar kimi səbirlə dözən. Bəlkə tərəqqi ilə çox döyüşmüsən. İsti bir sevgidən yazmışam bəzən, soyan çayımı sən dəyişmişsin. Üzümdə kədərdən bir iz görəndə şirinim olmuşsan, acım olmuşsan. Qohumdan, tanışdan pis iz görəndə sən anam olmuşsan, bacım olmuşsan. Bir əlim mətbəxtdə, qabda, qaşıqda, bir gözün istidə tüstüdə olur. Bir əlim beşikdə, oğul uşaqda, bir gözün həmişə üstümdə olur. Nurlan, yollar çarpaz çarpaz, yollar qarışıq. Gecə yol gəlirəm qulağı səsdə. Bizim pərəncərədən süzülən işıq gözünün nurudur yolumun üstə. Fikirli gəlirəm, dalğın gəlirəm. Qayğılı gözlərin çəkir şəklimi. Bəzən gec gəlirəm, yorğun gəlirəm. Bitirsən qapıda bənövşəkimi. Bitirsən qapıda bənövşəkimi. Bənövşəkimi. Var olasınız. Təşəkkürlər. Çox sağ ol, var ol. Əli Məqsədoğlunun o gözəl avazla söylədiyi şeirdən sonra Nüsrət Kəsəmənli etiraf. Bəli, o şeirdən sonra davam edirik. Avazına qüvvət. Bax, şeiri bu cür deyib, bu cür çatdırarlar. Təşəkkürlər. Bir qonağımız da var axı. O qonağımızı hər dəfə mən dəvət eləyəndə, hər oxuduğu mahnıdan məndə zövq alıram. Bizə baxan tamaşaçılar da, çünki o sənətinin peşəkarıdır, peşəkar bir ifaçıdır və bu gün də elə mahnılarının biri ilə gələcək. Sevimli Gülzar gələcək, Gülzar Fərəcova. Buyursun.
yaraşmaz mənim ala, ala göz yarım. Ah, yalan sənə yaraşmaz, yaraşmaz mənim ala, ala göz yarım. Yalan sənə yaraşmaz, yaraşmaz mənim ala, ala göz yarım. Yalan sənə yaraşmaz, yaraşmaz mənim ala, ala göz yarım. Yalan sənə yaraşmaz, yaraşmaz mənim ala, ala göz yarım. Gülzar Fərəcova, Gülzar, hoş gəlmişsən. Dəyərli qonaqlarımızı, dəyərli musiqiçilərimizi, eləcə də ekran qarşısında biz izləyən hörmətli tamaşaçılarımızı. Var olasan və artıq ikinci dəfədir sən bəli, mənim bəli. Kanal S-də olan proqramıma dəvət alırsan. Buyur, əyləş, hoş gəlmişsən bir daha hoş və gözəl ifalardan zövq alasın. Telefon xəttində də tamaşaçımız var. Alo. Alo. Salam, Mikail, eşidir sizi. Salam, əleyküm, Mikail müəllim. Necəsiz? Çox sağ olun. Mən sizin verilişəyim. Bütün... Elə bir ki, tamaşaçısıyam da, bütün verilişlərinizi izləyirəm də, bir gün də bıraxmıram, neçə gün olursa. Baxan gözləriniz var olsun. Kimdən danışırıq, haradan zəng getirsiniz? Mən Şamaxıdan zəng vurmuşam, adım Xatirədir. Mən aprelin 10-da mənim az günüm oldu. Yığdım, dedi, qoşacam, qoşacam, qoşmadı. Ay, 17-si də oğlum Rahilin az günüdür. O təbrik eləyərsiniz. Başla. Nə bilim, bir müğənni istədim, deyir, özümüz dostumuzdur. Adın deməyinə, özümüz sizi, nə bilirik. Daha demədi o da. Necə, necə? Müğənni istəyirdi, deyir, adın deməyinə. Hə, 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 qonaq deyibmiş bizim prodüserə. Çağırarım, prodüser məlumat verər mənə, dəvət eləyərik. Xatirə xanım, Şamaxıdan zəng etmişsiniz, mən sizi də təbrik edirəm, evladınızı da təbrik edirəm. Allah sizə uzun ömür, can sağlığı versin. Buradan Şamaxlılara da salamlar olsun deyirik və Elvin deyir ki, SMS-lər var, oxumursan, yəni reklamlardan sonra oxuyum, baş üstə. Çünki keçən dəfə SMS-lərin bəziləri oxumamışam, biri yazmış ki, yenə deyirəm, efirdə demişdim, dedik, burnundan gəlsin yazdığım SMS. Yəni, hamısını oxuya bilmirəm, axı. Verilişdən, reklamlardan sonra SMS-ləri oxuyacam, reklamlar. Kədər oldu, sevinç oldu, kədər oldu.
Teşekkürler Nurlan. Bu yeni aranjman elətdirmisən deyəsən. Mən bunu sənin ifanda eşitməmişdim. Bəli, bəli, yeni aranjmandır bizim də. Bəli, danışacağıq, amma tamam. Telefon xəttində tamaşaçımızı eşidək, çünki tamaşaçımız mobil telefonla zəng edib. Alo. Alo. Salam mələyküm. Mikail eşidir. Əleykəs salam. Mikail bəy, necəsiz? Əla, kimlə danışırıq? Hardan zəng etmisiniz? Sumqayıt şəhərindən İbrahim ağa Cəminə. Zəminə xanım, buradan Sumqayıtlılara da salamlar olsun söyləyirəm. Buyurun, eşidək. Mən sizin verilişinizi hər dəfə izləyirəm. Həməşə baxımlı olasınız. Allah sizə can sağlığı versin. Mənim 70 yaşım ayın biri tamam olub. 70 illiyimi keçirmişəm. Bir dənə ana mahnısı istəyirəm sizdən. Xahiş edirəm. Baş üstə, Allah sizə ömür versin. 70 illik yubileyiniz mübarək olsun. Mən də arzu eləyirəm ki, 75 illik yubileyinizdə də, 80-ci yubileyinizdə də zəng eləyəsiz, deyəsiz ki, Mikail, məni təbrik elə. Eşq olsun, söyləyirəm. Tamaşaçılarımıza ara mahnısı da səsləndirəcəyik mütləq şəkildə. Çünki gözləyirlər, meyvə şirəsi demişdin. Gəl, dünənlərə Fərhad Tufan burada olanda elə bildi ki, yəni mənim verişimdə bu mümkünsüzdür. Amma halbuki hər şey... Dedim ki, hər şey var, yəni içkilərdən meyvə şirəsi var, qəhvələr var, çaylar var ki, təqdim edə... Birdən qayıtdı ki, mənə kisel gətirin. Dedim, dərhal. Elə biri də yox, yox, var. Mən proqram dedim, yaxşı bu, yəni kisel istəsəz də var. Yə, də yəni, yox, istədi ki, məni belə deyə də toras alsın. Yəni, bax, lülə kebab, tikə kebab, bastırma. Yəni, İtalyan sayığı steak, hər şey var. Yiyəcənə proqramda yəni, burada hər yəni, şey var. Yox, həqiqətən var. Ha? Yəni, maşallah, odur ki, maşallah. Meyvə suyumuzdan iç, o Yaşar Nuri deyir, Allah rəhmət eləsin, bəyinə uğramasında, əşşi, çayımı için çörəyimi yeyin. Darıxmağa qoymuşsan da bizə. Bəli, ayma. SMS-lər var, yazırlar. Salam, Mikail bəy, necəsiz sizin bu verişə? Biz həmişə həvəslə baxıb zövq alırıq. Xahiş edirəm, əmin nəvəsi Rəcəbin 10 yaşı tamam olur. Bu xahişimi, təbrikimi səsləndirəsiniz qonaqlarımızın. İfasından bir ifa səsləndirin. Gülzar xanımı biz çox sevirik. Yevlax rayonundan yazıblar. Nurgül Bəxtiyar qızı yazıb. Salam sizi Türkiyənin İzmir şəhərindən izləyirik. Qonaqların hamısına salamlar. Xüsusilə Gülzar xanıma, operator qardaşımıza deyək ki, bu gözəl çəkilişə görə təşəkkürlər Gülzarı tez-tez göstərirlər. Təşəkkürlər. Gör nəyə? Aha, Tez-tez göndərməyin ki, oxuya bilə. Hər vaxtınız xeyir olsun, Mingəçevirdən sizi salamlayıram. Umay xanımdır, yazan nə gözəl qonaqlar çağırmışsınız. Əli Məqsədoğluya baxmasan elə bilərsən ki, Məqsəd Aranlı şeir deyir yazıblar. Umay xanım yazıb. Bəs atasıdır da, elə olmalıdır da. Hər vaxtınız xeyir olsun, Bərdədən sizi salamlayıram. Bahar xanımdır yazan, oğlum sizə hər gün baxıram. Sizin veriş olmayanda darıxırıq, Bahar xanımdır yazan, mənim 58 yaşım var, qonaqlarınıza salamlar, söyləyin, çox gözəl qonaqlar çağırmışsınız. Təşəkkürlər Bahar xanım, Allah sizləri var eləsin. Hər vaxtınız xeyir olsun, mən Nurlan Namazovun adaşıyam, adım Nurlandı Biləsuvardan sizi izləyirəm. Sizə yazmışdım öz ad günümdə, amma oxumadınız, gözlədim. Mən qarğış eləmirəm yazıb. Aha, Nurlan, gec olsa da təbrik eləyirik.
Nurlan, elə adaşını özün təbrik edəm. Varlə sizin təbrik edir, 100 yaşasın. Hə, də bayaq onu deyirdi, deyir, mən qarğış eləmirəm. Hər vaxtınız xeyir olsun, Mikayıl bəy. Sizi Sabunçu rayonundan izləyirik, fəxr eləyirik sizlə. Amma bir müddət olmadınız, niyə axtardıq sizi Nəcəfdir yazan. Bugün mənim oğlumun 7 yaşı tamam olur. Elə oğlum Rəşad da sizə baxır hazırda, onu təbrik edin. Buradan Rəşad, səni öpürəm, bağrıma basıram. Atan Nəcəfin adından da, öz adımızdan da, qonaqlarımızın adından da təbriklərə qoşuluram. Salam, hər vaxtınız xeyir olsun. Sumqayıtdan atəşli salamlar. Xəyalə xanımdır yazan. Gözəl qonaqlar çağırmışsınız. Xəyalə xan, itdiyə SMS-lər. Elvin, tez-tez göndərməyin. SMS-lər gedir ard-arda. Bax, SMS-lər itdi. Az sonra oxuyarıq. Bu SMS-i də oxuyaq. Hər vaxtınız xeyir olsun. Eldənizdir yazan Füzuli rayonundan, Alxanlı kəndindən sizi salamlayıram. Gözəl qonaqlar çağırmışsınız. Şeir deyən varsa, muğam olsun, şeir desinlər yazıb. Baş üstə. Füzuli, o tərəflər də... Poeziyanı sevir axı. Digər SMS-ləri oxuyacaq. Amma Sumqayıtdan gələn SMS-i itirdim. Az sonra taparam bu SMS-i. Vaxtımız nə qədərdir? Var vaxtımız. Gəlin belə eləyək də. Bir 4 dəqiqədən bir az çox zamanımız var. Səndə canlı ifa olacaq. Odur ki, heç yubanmadan. Gəl, bəs eləyəcək sənə 4 dəqiqə. Eləyər. Bəs eləyər. Gəl onda yubanmadan Saadəddin, maşallah olsun. İlk ifasını təqdim eləyib. Həyatı rəqs istəmişdilər. Necə? Həyatı rəqs, bəli, eynən. Bax, diqqətçil oğlan buna deyərlər. Buyuraq, buyuraq, Saadəddin, canlı ifadır, vaxtımız gedir. Buyur, artıq bax, ifa ilə sən gəl oradan. Oradan ifa ilə gəl, ifa ilə, ifa ilə. Efirin hər saniyəsi qızıldır. Hə? Dostlar, artıq bax, 30 saniyə getdi.
Təşəkkürlər. Mən də belə deyək də simli alətlərdə ifa etməyi bacarıram deyə tarix sahəsi üzrə təhsil almışam zamanında. Barmaqlar da başım çıxır. Bilirəm ki, şirin barmaqlarım var. Qoru barmaqlarını. Eşq olsun. Qısa reklam fasiləsindən sonra yenə buradayıq. Reklamlar. Təşəkkürlər, Gülzar. Gülzar Fərəcovadan ən çox sevdiyim mahnılarından biridir bu mahnı da. Zatən istər Hülya mahnısı olsun, istər Bayatılar olsun, yəni hər biri çox gözəldir. Alo deyəcəyik bu məqamda da, telefon xəttində tamaşaçınız var. Alo. Salam, eləkim, Mikail Məhəl. Eləkim, salam, Mikail eşidir sizi, buyurun. Bilasvardan zəng eləmişik, sizi narahat edirik. Haradan? Bilasvardan zəng eləmişik, Rahil ağayır. Eşq olsun, salamlayırıq buradan qəhrəmanlar diyarı, Biləsuvara salamlar. Çox sağ olun, var olun. Qonaqları da salamlayırıq. O, Əli Məqsədoğlundan şeirlər istəyirik. Baş üstə. Qöpiyə ilə bil atası danışan. Bəli, eynən. Biraz bundan öncə də gələn SMS-də o yazılmışdı. O səs tembiri ki var, fərqlidir də. Bəli, bəli, bəli. Allah məlumədə ömür versin və bugün də Əli bizim qonağımızdır. Təbii ki, irəliyən dəqiqələrdə şeir söyləyəcək. Var olun, minnətdaram zənginizə görə. Təşəkkürlər və SMS-ləri oxuyaq. Daha sonra
belə deyək də, ay maşallah. Salam, xoş gördük Mikail bəy. Həqiqətən də siz ürəksiniz, bir ürək şəkili də var. Yəni yazıblar. Mikail bəy, xahiş edirəm Nurlan ifasında bir manlı səsləndirəsiz. Nurlan xətrini çox istəyirəm. Nurlan qəlbimdə yekdir. Yevlax rayonu Ərəbəsrə kəndindən yazıblar SMS-i. Aha. Salam Mikail bəy, sizi Mingəçevirdən izləyirik, verişiniz uğurlu olsun. Burdan Ağzəbədiyə salamlar yazan Aydandır. Hə, bu SMS-ləri qarışdırdım. Bu Ağzəbəddən, Mingəçevirdə olan salamlayıb və salam. Sonra salam mələk Mikail bəy sizi, amma yox, bu SMS yazıb ki, salam Yevlaxdan izləyirik, sevə-sevə verişiniz uğurlu olsun. Burdan Ağzəbədiyə salamlar yazan Aydandır. Aydan, salamları da çatdırdıq. Nurlan Namazov salamlayırıq. Bütün Göyçəlilər adından, Nurlan Göyçəlidən qəmərin mansın istəyirik yazıblar. Telefon xəttində yenə tamaşaçımız var, davam edəcək. Alo. Alo, salam Mikail bəy. Hər vaxtınız xeyir olsun. Kimdən danışırıq, haradan zəng etmisiniz? Necəsiniz? Almaz xanımdır. Tərtər rayonun Kəngəri kəndindən Almaz xanımdır. Almaz xanım, buradan Tərtərə salamlar olsun. Kəngərli, elə edim, Kəngərli oldu. Bəli. Kəngərliyə salamlar. Sağ olun, çox sağ olun. Sizə də böyük salamlarımız var. Oraya gələn qonaqlarımızı da salamlayıram, dəyərli qonaqlarımızı. Qarı Bülbül ansamblını, başda Firdosi müəllim olmaqla hamısını salamlayıram. Rəhbəriniz, Kanal S-in rəhbərinə təşəkkürümü bildirirəm ki, belə qəşəng verilişlər, dəyərli verilişlərdir, baxımlı verilişlərdir. Baxırıq, izləyirik həmişə. Baxan gözləriniz var olsun. Həmişə izləyirik. Mikailı, Mikailsız bizim bir günümüz yox. Var olasınız, minnətdaram bu xoş sözlərə görə. Təşəkkürlər, Almaz xanım. Çox sağ olun zənginizə görə. Onu da söyləyim ki, mən minnətdaram, qat-qat minnətdaram tamaşaçılarımızın hər birinə ki, bax, dünənləri Cənubi Azərbaycandan, Culfadan zəng gəlmişdi, Naxçıvandan, Ordubaddan zəng gəlmişdi, ümumiyyətlə, Tovuzdan, sonra Bərdədən, yəni çox zəng eləyirlər və onu da vurğulayım ki, zənglər ödənişlidir deyə ifa zamanı zəng eləyirlər verişə, gözləyirlər telefonda, konturda gedir, yəni pul para gedir, gözləyirlər ki, ifa bitsin, ondan sonra danışsınlar bu məhəbbətə görə, bu diqqətə görə təşəkkürlər, var olasınız hər biriniz. SMS-ləri oxuyacaq, salam Mikail bəy, hər vaxtınız xeyir olsun. Ekranların yaraşığıdır Gülzar xanım. Biz onu çox sevirik. Çiçək xanımdır Sumqayıtdan. Çiçək xanım yazıb. Təşəkkürlər. Salam, hər vaxtınız xeyir olsun. Bax, saz ifaçısı belə olar. Səliqəli, səhmanlı. Yoxsa... adı söyləməyəcəm. Aha. Yazıb ki, yoxsa indi nə? Aha, elə eləyirlər, belə eləyirlər. Salamımızı söylüyün, Qasımdır yazan yazıb. Qasım adlı tamaşaçı, bax, səni bəyənib, deyir, belə olar. Alo. Alo, Mikail bəy. Buyurun, Mikail bəy, buyurun. Mənim həm əmim qızıdır, həm xalam qızıdır, canımdır, ürəyimdir. Həm bacı kimi, mən ondan, onun bugün ad günüdür. Mən onu bugün təbrik eləyirəm ad gününü. Adı necə oldu? Məryəm xanımdır, xanımlar xanımı, Məryəm xanımdır. Oğlunun da ad günüdür dünən. Qardaşının da ad günüydü, mən onları təbrik eləyirəm. Biz də öz adımızdan. Can sağlığı, uzun ömür arzuluyuram. Təşəkkürlər, biz də öz adımızdan təbriklərə qoşuluruq. Firdosi müəllimdən ona nə gözəl xanımdır, bir balaca da olsa da, yəni efir vaxtına görə deyirəm. Baş üstə, reklamlardan dərhal sonra edəcəyik. O gözəl xanımdır. Vəli, o olacaq. Minnətdarıq zənginizə görə, digər SMS-ləri də oxuyaq, daha sonra davam edəcəyik. Salam, hər vaxtınız xeyir olsun. Mikail bəy, nə gözəl qonaqlar çağırmışsınız. Bu cür qonaqlar çağırın. Elmirdir yazan, hər dəfə yazıram, amma oxumursunuz. Anam Qənirə ilə bərabər sizə tamaşa edirik. İsmayıllı Basqal. Basqaldır. Aha, salam. Buradan İsmayıllıya da salamlar olsun. SMS-ləri oxuyarıq az sonra, amma istəyirəm ki, bir SMS-imiz də var, onu oxuyaq. Daha sonra, salam Mikail bəy, necəsiniz? Mən sizi Krasnoyarskdan izləyirəm, qonaqlarınızı salamlayıram. Düzdür, o oğlanın səsi elə Məqsəd müəllimin səsi kimi. Ay, balam, evladıdır. Qardaş, Allah haqqı evladıdır. Evladıdır. Deyir, neftçidir.
Xanəndədir. Nefçidir, 20 ildir nefçidir, düz deyir. Elə yazıbsa düz deyir. Atasını. Yox, el nefçini mən özümdən deyir. Elə mən də özüm, deyirəm ki, buradan tamaşaçılara mən nefçiyəm 20 ildir, həqiqətən. Mən şotlandlarla işləyirəm. Buradan rəhbərliyimizi salamlayıram. Salamlayıram. Qaradağ rayonunda yerləşən gün öpürəm, bağrım basıram. Mən sizdən fəxr eləyirəm. Eşq olsun deyirik. Vaxtımız nə qədərdir, dostlar? Vaxtımız var. Vaxtımız varsa, onda belə elək. Növbəti bir ifalara yer verəcəyik və sonra davam edəcəyik. Amma ifalardan öncə, Əli, bax, biraz bundan öncə Nüsrət Kəsəmənli poeziyasından etiraf səsləndirdin. İndi hansı mövzudur? Rəhim, buyur. Rəhimə gəl. Yox, səsi sən verəcəksən. Şeiri Əli deyəcək. Buyur. Bəli. Buyur, buyur. Gözəl, Səba. Səba, məndən söylə ol gülüzarə. Bülbül gülüstana gəlsin, gəlməz. O illər xəstəsi, illər düşkünü, qapına dərmanı gəlsin, gəlməz. Mən qurbanı ol mənbər tellərin, püstə dodaqların şirin dillərin, o lalə ruxsarın mişkin xalların, oduna pərvanə gəlsin, gəlməsin. Gözüm çox həsrətli xumar gözünə, günəş cəmalına, şəkər sözünə, utanıram necə deyim üzünə, dərdin xəstə canə gəlsin. Gəlməz, nəbati istəməz sənsiz dünyanı, İzzəti, hörməti, şövkəti, şanı, bir zadə qalmayıb onun cümanı, bu baş o meydana gəlsin, gəlməsin, gəlsin, gəlməsin. Salam verənlərin salamını al, gözünün üstünə qaşı düşməsin, ürək dostlarına söz demək olar, adamın özgə işi düşməsin. Yaşayasan məhəbbətin nurunda, dada gələr çörəyində, şorunda. Yoldaş axtardığın ömür yolunda, bar qismət və naşı düşməsin. Mikail, hamıya zəfərlər çalına bilər, alınmaz Qarabağ alına bilər. Şahıs taxtından salına bilər, kişilik taxtından kişi düşməsin, düşməsin. Əli Səfəroğlu ucarı. Əli Səfəroğlu çəkmə intizar. Dünyada heç kəsdə yoxdur ixtiyar. Bəndə atan daşa dözməyən nə var? Başla Allahın daşı düşməsin, başla Allahın daşı düşməsin. Əli, təşəkkürlər. Əli, təşəkkürlər. Əli Məqsədoğludan çox gözəl şeirlər səsləndi. Bir daha avazına qüvvət, təbinə qüvvət. Mən nəyi vurğulamaq istəyirəm? Valla, bu pahalılıqdan demirəm, falan demirəm. Hərdən baxırsan ki, efirlərdə istər müəyyən aparıcılar, istərsə də belə deyək də, gəlir aktyordur və yaxud da deyir ki, adın qoyub da qirayətçi, üzündən oxuyur. Yəni, şeiri üzündən, qardaş, şeiri üzündən oxuyacaqsansa, bunu mənim efirdə üzündən oxuyursansa, əgər adını qoymuşsansa, bunu niyə əzbər deyib gəlmirsən ki, efirə? Yəni, efirə gəlirsən də. Necə? Yo, yo, o elə bəndən işidir ki, əzbərləyə bilmir, göyə üzdən oxuyur. Yəni, bunu əzbərləyə bilirsənsə, əzbərdir. İkinci bir məsələdə şeiri çatdırmaq var, o çatdırma istedadı var ki, say seçmə bugün elə Azərbaycanımızda, yəni gənclərdən söhbət gedir. Yəni mən təbii ki, karifeyləri ixtiyarım çatmaz, amma Əli Məqsədoğlu da maşallah olsun, o şeiri çatdıra bilən qirayətçilərdən birincilərdəndir. Təşəkkürlər.
Və təşəkkürlərim bizim sponsorlarımızadır. Verilişimizin xüsusi sponsoru Sasna şirkətidir. Bəli, Sasna şirkəti Azərbaycanın yerli brendidir. Sasna laminat, parket, MDF, fanera, pol taxtası istehsalı ilə məşğuldur. Həm Azərbaycanın bütün bölgələrinə, eyni zamanda xarici ölkələrə həm topdan, həm də pərakəndə satış edə bilir. Keyfiyyətə söz ola bilməz. Zatən Sasna adı bir keyfiyyət brendidir. 055-244-31-64, 070-353-57 nömrəsi aktivdir. Digər sponsorumuz NTU Butikdir ki, xanımlarımızın sevimli ünvanıdır. Gülzar, gərək sən də bir dəfə gedəsən ora. Valla, elə bir kampaniya var ki, NTU Butik Bakıxanov qəsəbəsi Aygün Molun Süzü mərtəbəsində yerləşir. Bayrama özəl endirimlər var. Ziyafət geyimləri cəmi 99 manatadır. Hansı ki, 400 manata olan geyimlərdir. Və bugün bayramla bağlı qiymətlərdə endirim var. Əlaqə saxlayın 051-968-82-82 telefon nömrəsi ilə təşəkkürlər NTU Butikə. Və digər sponsorumuz Digital Home-dur ki, Digital Home ilk mağazasının açılışını edəcək. Yəni, bölgələrdə olacaq, amma ilk açılış Ağdaş rayonunda olacaq bu həftənin bazar günü. 14 apreldə, əziz Ağdaşlılar, 14 apreldə saat 12:00-da Ağdaş şəhərində Digital Home-un ilk mağazasının açılışıdır. Açılışa özəl, maraqlı, hədiyəli oyunlar olacaq. Musiqi, əyləncə sizi gözləyir. Rəvan Qarayevla bərabər və Mikail Güləddinoğlu açılışda iştirak edəcək 14 aprel saat 12:00-da və açılış münasibəti ilə ayın sonuna dək məişət texnikası, televizor və mebelləri 24 aylıq faizsiz, eləcə də komissiyasız, ilkin ödənişsiz, mobil telefon, notebook və aksesuarları 18 aylıq faizsiz, komissiyasız və ilkin ödənişsiz əldə edə biləcəksiniz. Bizi gözləyin, əziz Ağdaşlılar, Digital Home-un açılışında, mağazasının açılışında. Digər bir təşəkkürüm də var həmişə olduğu kimi, Butasova Divan Kreslo fabrikinə hər növ divan kreslo satışı var. Sifariş edin 077-717-1119, 077-717-1119 nömrəsi ilə. Təşəkkürlərimiz hələ ki, bu qədər vaxtımız var. Elədir mi? Telefon xəttində də tamaşaçımız var. Alo. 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 Salam, mələküm. Hər vaxtınız xeyir. Əleyküm, salam. Kimlə danışırıq? Hardan zəng etmişsiniz? Biləcəridən danışırıq. Binəqədi rayonu Biləcəri qəsəbəsi. Füzuli 84-dən Əlzamanla danışırsınız. Mikail müəllim, mən sizin bütün verilişlərinizi izləyən və sizin sevdiyim bir insanam. Təşəkkürlər, var olasınız. Baxan gözləriniz var olsun. Ona layiqsiniz də. Bir də gec olsa, Ramazan bayramınız da mübarək olsun. Bahəm. Və sizin, biz sizi niyə görə izləyirik ki, heç vaxtı biz nətədirlərdə oxuyan ya müğənilərdə ora belə adada həmişə ürəyizə görə öz nətədirində zadizə görə çağırdığı müğənilərdə adama xoş gələn bir verilişi deyib mən hansı zat kanalda olsun da genə mən izləyirəm siz. Çünki həmişə ürək açan oxuyanlar müğənilər çağırmışsınız, xanəndələr çağırmışsınız. Öz adıza layiq insanlarla görüşübsüz orada. Ona görə də layiqlısınız bu verilişlərə. Allah səni kanallardan, televizor ekrandan əsk eləməsin. Təşəkkürlər. Var olasınız bu xoş sözlərinizə görə. Eşq olsun. Mən hər dəfə söyləyirəm ki, bizə baxan tamaşasının sevgisi yoxdursa, bir verilişə qarşı, aparıcıya, dəvət etdiyi qonaqlara qarşı, onda o verilişiniz ərsəyə gəlməyi ümumiyyətlə lazım deyil. Və mən Kanal S rəhbərinə təşəkkürümü bildirirəm bu geniş şəraitə görə. Dostlarıma təşəkkürlər, hansı ki, bax, rejissor, prodüser, dünənəri Elvin mənə söyləyir ki, deyir, hamın adını çəkdin, Elvin Kərimov, mənim adımı çəkmədin. Elvin, sən elə mənim yanımdasan da, Mikail deyəndə Elvin yada düşür. Hər biriniz var olun, eşq olsun, çünki əziyyətimi çəkirsiniz. Təşəkkürlər tamaşaçılarımızın hər birinə. Vaxtımız var. Bu xoş sözlərin ardınca, bu məqamda necə Gülzar ifa eləməsin? Yoxsa eləsin. Gülzar Fərəcovanın ifası ilə davam edirik. Hələ Nurlan, sənin bir ifan da var da. O ifa ilə da yenə davamlı şəkildə olacaq. Gülzarın növbəti bir ifasını eşidək. Buyursun Gülzar Fərəcova. Yaşa her anını, ömrümle koşa, değiş ünvanını, kalbimde yaşa. Yaşa her anını, ömrümle koşa, değiş ünvanını, kalbimde yaşa. Benim en
qızlar Fərəcova təşəkkürlər və bir təşəkkürüm də var həmişə olduğu kimi Sulduz İmanlıya. Amma alo söyləyəcəyik daha sonra. Alo. Alo. Hə. Bəli, Mikail eşidir. Qardaş, tərsər qəhrəman tərsərdəndir sizi narahat edən. Siz bizi narahat etmirsiniz. Bayram münasibətilə hamınızı təbrik edirəm. Başa dönüm, qardaş. Çox sağ olun, var olasınız. Eləsin, neçə belə bayramlar keçirəsən. Təşəkkürlər. Böyük belə nətər deyəm, belə şənsənərə. Mənim yoldaşımın ayın 15-də 70 yaşı tamam olur. Xahiş eləm, onu təbrik eləyəsin. Adı necədir? Pasayeva. Necə? Adı? Adını söyləyin. Hə, bax, qutardım. Necə? Həyat yoldaşınızı təbrik edirəm. 70 illik yübləyi münasibəti ilə Allah ömür versin, Allah sizə də ömür versin və tərtərdən idi zəngimiz. Təşəkkürlər tamaşa etdiyinizə görə var olasınız. Eyni zamanda bəli, təşəkkürlərim var. Saç düzümünə görə Sulduz İmanlıya. Əli, Sulduzu tanıyırsan, yoxsa? Danışmışsınız. Gedərik Sulduz İmanlı yanına. Dur lan, sən də gedəcəyik. Tanıyıram, gözəl münasibət var. Gedər inşallah. Elə yaxında burada. Bəli, və indi ünvanı söyləyəcəm. Təşəkkürlər, buradan Sulduzun da elini, obasını salamlamaq istəyirəm. Saatlı rayonu, Əli Sultanlı kəndi, onun ata-baba yurdudur. Aha, Naxçıvana zəngimiz var, daha sonra davam edəcəyik. Alo. Alo. Salam, hər vaxtınız xeyir. Salam. Naxçıvandan zəng edirsiniz. Bəli, Naxçıvandan zəng edirəm. Mikaildir, Mikail Güləddin oğludur sizə eşidən. Buyurun. Mikail müəllim, verilişiniz davamlı olsun. Allah canınızı sağ eləsin. Təşəkkürlər. Ən əvvəl istəyərdim verilişiniz axşamlar olsun. Biz də işdən gələndə baxaq. Gündüzlər işdə oluruq. İndi bayram olduğuna görə baxırıq. Var olasın, baxan gözləriniz var olsun. Sağ olun. Canımdan çox istədiyim, bacım qədər istədiyim Lətifə qonşumun nəvəsinin ad günüdür, Zəhra xanımın. 8 yaşı tamam olur. Xahiş eləyirəm, onu təbrik eləyim bizim adımızdan. Sevda xalası, Gülnar xalası, Könül bacısı, onların adından. Təşəkkürlər və mən də elə sizin adınızdan, adları sadaladığınız şəxslərin adından da, doğma insanların adından da təbriklərə qoşuluram. Zəhra xanımı təbrik edirəm. Allah canını sağ eləsin. Sizlər də var olun ki, Nəxşicahan Naxçıvandan bizi izləyirsiniz. Təşəkkürlər, baxan gözləriniz var olsun. Və nəhayət Sulduza təşəkkürlərimizi bildirək. 055-210-39-15 nömrəsi ilə Sulduz İmanlıya əlaqə saxlaya bilərsiniz. Sulduzun çalışdığı studiya Platin studiyadır. Platin studiyada yerləşir Azadlı metro stansiyasının yanında, tenis akademiyasının yaxınlığında. Onu da bunu deməsəm, bu sözü də deməsəm olmaz. Çünki mən mütəmadi demək olar ki, hər gün Sulduzun yanındayım və gün aşırı da olsa belə, baxıram ki, Sulduz da musiqini biləndir, güzarı dinləyir, güzarı o mahnılarını dinləyir, var olsun. Bax, belə bu cür zövqlü ifaları dinlə Sulduz İmanlı deyirik və SMS-lər var. SMS-ləri oxuyuram. Mikail bəy, salam, sizi salamlayıram, qonaqlarınızı Qubadan narahat edirəm. Nurlan bəydən baş solitel oxumasını xahiş edirəm, yazıblar. Mikail qardaşım, zəhmət deyilsə, dəyərli qıraiyyəçi Əli Məqsədoğludan analara aid şeir Gülzar xanımdan ata və anamıza aid muğam zəhmət deyilsə, Cəmil yazıb Lənkərandan. Salam İmişlidən salamlar olsun, adım Günaydı, 5 gün Mikailla verişinə baxıram, Gülzar xanımı çox sevirik yazıblar. Salam qonaqlarınızı, sizi salamlayıram, oxuyacaq, amma telefon xətində yenə tamaşaçımız var. Alo. Salam Mikail bəy. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Mikail bəy, bugün mənim Qubadlı rayonu Xocahan kəndində olan bacım Yasəmən oğlunun həm ad günüdür, həm də nişanıdır. Özü həmin oğlan 44 günün müharibədə iştirakçısıdır, müharibə iştirakçısıdır. Böyündə onun nişanıdır. Xahiş eləm onu öz adından təbrik. Alı Pərvindir. Pərvin. Nişanlısının da adı Aytəndir. Aytəndir. Xahiş eləm onu öz adından təbrik. Pərvin Aytən. Elədir mi? Pərvin Aytən. Pərvin Aytən, bəli. Bəli. Və mən Pərvini, Aytəni nişan münasibəti ilə təbrik edirəm və vurguladınız ki, Pərvinin həm də
doğum günüdür və bu münasibətlə təbrik edirəm sizin adınızdan, doğmalarının, əzizlərinin, yaxınlarının. Hər dəfə söyləyirəm ki, bəs o vətən müharibəsi iştirakçılarına görə, qazilərimizə görə biz buradayıq. Eyni zamanda Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizdən də biri, bax, buradadır, Mehman. Var ol, sən də iştirak etmişsən və sizin sayənizdədir. Bugün şad, xürrəm günlər. Bir daha Pərvini də, Aytən xanımı da təbrik edirəm. Eşq olsun Qubatlımıza, siz Xocalandan, mən də Zilanlıdan. Hər şey gözəl, hər şey qaydasında. Bəli, oxuyaq SMS-ləri ki, sonra bizdən inciməsinə. Salam, dəyəri qardaşım, necəsiz? Dəyəri qonaqlarınızı salamlayıram. Lənkərandan salam və dəyəri qonaqlarınıza, başda dəyərli qirayəçi Əli Məqsad oğlu olmaqla, hörmətlə, daimi izləyicinizdir, izləyicisidir Lənkərandan Əli Məqsad oğlunun. Əli izləyirlər. Salam, hər vaxtınız xeyir olsun, Mikayil bəy. Necəsiz? Nurlan Namazovdur, amma o Göyçəlidir. Niyə Göyçəli demirsiniz? Ərəstun yazıb. Aha, Göyçəli də deyirəm. Niyə mən Göyçəli də? Göyçəli kimi də tanıyır. Göyçəli məsələsində görə biz onu dəyişdik. Nurlan Namazov ləqəbində ləqəbi Nurlan Göyçəli idi. Göyçəli idi, bilirəm də o cür. Aha. Eləcə də salam, hər vaxtınız xeyir olsun. Fəridə xanımdır. Masallıdan mən sizi izləyirəm. Gözəl qonaqlar çağırmısınız. Bayaq saz ifasına görə nəsə yazmışdılar. Niyə oxumadınız? Reallığı deyin də yazıb. Ayo, hər SMS-i də oxumaq olun. Telefon xəttində tamaşaçımız var. Alo. Alo? Bəli. Mikayil eşidir. Alo, Mikayil. Ay, bəli. Sizsiz oğlum, salam, mələkim. Ələkim salam. Ha, oğlum, necəsən, neyinirsən? Hər şey əla, hər şey gözəl, qaydasında. Bu, İnamı kanalına çıxmağını oğlum, səmimi qəvdən təbrik edirəm. Görsün ki, nə vaxt elə bir itirmişdim səni, oğlum, eşidirsən? Bəli, eşidirəm, buyurun. Sən axı heç bir narşeniyə yol vermirsən. Sənin gözəl nitqi inkişafın var. Gözəl qonaqlarımı qabul eləməkim var. Gözəl ifaçları qabul eləməkim var. Gözəl rəftarım var. Gülər üzüm var, oğlum. Nəyə əsasəndir ki, ya? Sənə bu üçüncü dəfədir. Biz həmişə izləyirik axı səni. Heç bir nöqsənə yol vermirsən. Nə üçün sənin bu verilişin? Çox uzun ömürlü olsun, oğlum. Təşəkkürlər. Bundan da artıq yerlərdən səsin gəlsin. Biz axı səni dönə-dönə izləmişik, istəmişik sənin gülər üzünü, gözəl nitqi inkişafını. Var olasın. Nəyə əsasən ki, üçüncü dəfədə yerini dəyişdirirlər? İndi olur. İndi olan, kimlən danışırıq? Lalazan xanımla. Hardan zəng etmişsiniz? Şüvalandan. Şüvalandan. Buradan Şüvalana qucaq dolusu salamlar, təşəkkürlər. Var olasın. Çox sağ ol. Allah hər birimizi pis adamlardan, mərdim azarlardan uzaq eləsin. Hərdən görürsən ki, yanında olan adamdan elə bir zərbə görürsən. Deyirsən ki, təəssüf, təəssüf. Amma indi həmin adamlar ətrafında yoxdur. Ola da bilməz. Bugün sağlam bir kollektivlə çalışırıq. Hər şey də gözəldir. Xoş sözlərə görə təşəkkürlər. Var olasınız. Vaxtınız nə qədərdir, dostlar? Vaxtımız var. Odur ki, bu vaxtdan istifadə edirik və ünvanına xoş sözlər səslənib, SMS-lərindən də görürük. Səadəddindən növbəti bir ifa ilə davam edirik. Səadəddin, buyur meydana və tamaşaçılarımızın hər biri var olsunlar. Amma reklam fasiləsindən sonra o gözəl xanım dumanısını sən ifa eləyəcəksən. Çünki axı tərtərdən, sizin eldən, obadan zəng gəlmişdi. Buyuraq, Səadəddin, buyuraq, buyuraq, tez-tez hərəkət edək ki, artıq efirdə, yəni efirin hər saniyəsi qızıldır, bunu yadında saxla. Buyur. Aşıq, qurbanı nam dilləndir sazı, özü dedi. Çal. Ucarı balası, qurbanı nam dilləndir sazı, atası da oturub orada. Çal, yanıq kərəmi düşüb köllümə. Qoy səsin bürüsün kürü arazı. Çal, yanıq kərəmi düşüb köllümə. O vəfasız baş götürüb gedəndir. Ruhum uçub məndə qalan bədən. Özüm də bilmirəm bugün nədəndir. Çölmə bir
yanıq çərəmi düşür. Soldu vaxt vədəsiz o çöl, o çəmən. Vəfalı ürəyim həməndir, həmən. Ot tutub yanıram kərəm kimi mən. Çölümə bir yanıq kərəmi. Yanıq kərəmi. Çölümə bir yanıq kərəmi düşür. Uzaqdan salamlayırım. Şərləri şah qorusun, eliyib izah qorusun, Mikail Allah qorusun. Yana yana çal, kərəmi çal, gülə gülə çal, bilə gülə çal. Sadəddin, təşəkkürlər, var ol, söyləyirik və təbii ki, davam edirik, vaxtımız var. Yazırlar ki, salam, mən Təbrizdən sizi salamlayıram. Lütfən Gülzar xanım bir almanın, bir almanın yarı sənsən, yarı mən. Biri sənsən, biri mən. Biri mən, bu cür özdə Gülzar xanım bu cür yazıblar. Aha, təşəkkürlər, var olun, Təbrizə də buradan salamlar olsun. Şıxıyev Tural Zaqatalladan 32 yaşı tamam olur. Yazır ki, xahiş edirəm, mənim ad günümü təbrik edəsiniz. Efirdən zəhmət olmasa bir şəkil də yollayıb, tortu da yanında. Bəli, Zaqatalladan bizi izləyirlər. Mən istəyirəm, bax, bu dostumuzu göstərək. Necə? Tortu da deyir, tortu, yox, şəkilin göndərib də. Şəkilin göndərərdi bizə. Əsas olur ki, şəkilin göndərib. Salam, Mikail bəy, hər vaxtınız xeyir olsun. Qonaqlarınız superdir. Bu cür qonaqlar çağırın. Mən sizi hər zaman izləyirəm. Salyandan yazıb Günay xanım. Təşəkkürlər, var olasız. Davam edəcəyi vaxtımızı söyləyin. Mən istəyirəm vaxtımızı bilək. Daha sonra... Aha, eləmi? Yox. Gəlin, belə, o gözəl xanımdını ifa elə kəsək reklamlara. Nəsə fikirli görünürsən? Mən deyim, reklamdan sonra qaydardım onunla.
o mahnını niyə indi yox? Necə deyirsən, olsun. Olsun da, qoy olsun. Neyine güvenim ben bu dünyanın?
axı mən istəyən dövran olmadı. Min rəngə bəzəmək istədim onu, sonda bir rəng oldu, əlvan olmadı. Çox oldu çətində darda qaldığım, bir xəbər almadı xəbər aldığım. Xəstə günlərində dərman olduğum, mən xəstə yatanda dərman olmadı. Yaxşını yamana diz çökən gördüm, kimi ki vicdandan dərs keçən gördüm, özündə heç namus vicdan olmadı. Yaxşı dediklərim sonda oldu pis, doğru bildiklərim sonunda naqiz. Mələk saydıqlarım iblismiş iblis, insan bildiklərim insan olmadı, insan olmadı. Mən bu dərdinə sən məzarə qoymayım. Mən bu dərdinə sən məzarə qoymayım. Özümə yaş paxı dilliyə, şox nicarım Metal ansamblı başda Firdosi Məmmədli olmaq şərti ilə faxı var ol. Təhrimiz eləcə də Sübü burdadır. Mən Sübü deyirəm də, Sübhan deyirəm ona. Çox mehman bizim əzizimiz əri də ki burdadır. Demək ki hər şey qaydasındadır. Ağcabədi yaxşı, dincəl, dincəl. Var olun. Eşq olsun deyirəm. Firdosi var ol əzizim. Həmişə bizlərlə bərabərsən. Eləcə də bu gündə bu nədir Elvin, göndərmirsən mənə? Aha, deməli 60-86 nömrəsi yazıb ki, yəni yadda saxlasın Mikail, mütləq şəkildə bu SMS-i oxusun. Salam Mikail bəy, sabah qardaşım oğlu Fərdanın ad günüdür. Babası Özbək, nənəsi Fəranə təbrik edir. Səsləndirin, səsləndirdik, biz də öz adımızdan təbriklərə qoşuluruq.
Mikail müəllim, verişinizi təbrik edirik. Yazan Şəmkir rayonu Seyfəli kəndinə xahiş edirik, səsləndirəsiniz. Tərtər rayonu Maruşavan kəndindən Məhəmməd əminin özünə, ailəsinə salamlar göndərirlər, yazıblar. Salam, necəsiz qonaqlarınızı salamlayıram. Sizin veriş çox gözəl, əladır. Bayramınız mübarək. Zəhmət olmasa Güzar xanımdan bir ifa. Lənkəran rayonu Biləsər kəndi Anqoloyv məhəlləsi Gülhəsən Nəbiyev yazıb. Salam, Mikail bəy, sabah qardaşım oğlu Müşfiqin ad günüdür. Mənim adımdan təbrik edin qonaqlarınız. Superdi. Nurlana salamımı yetirin yazıblar. Təşəkkürlər. Hər biriniz var olasınız. Cənubi Azərbaycanın bu gün də zəngimiz var. Alo. Alo, salam əleyküm. Əleyküm salam. Mən İrandan şumarızı tutmuşam. Mikail verilişidir. Bəli, Mikail sizə eşidir. Mən İranın Talış zadından, Astaradan yenə Talışdan şumaranı tutmuşam. Var çox olasın. Yaxşı verilişiniz vardı. Çox qəşəng, alidir. Təşəkkürlər. Qonaqlarımızın adından da biz də sizi salamlayırıq. Salamat olasın, salamat olasın. Çox alidir. Bizə həmişə sizin verilişinizə... Əlaqə kəsildi. Buradan Cənubi Azərbaycana da salamlar olsun bizim həmvətənlərimizə. Dünən də zəng gəlmişdi, bugün də zəng edirlər. Var olsunlar hər biri bu məhəbbətə görə. Vaxtımız var, dostlar. Vaxtımız varsa, qısa reklam fasiləsi olacaq da. Mən reklamlardan sonra sizdən bir ricam olacaq. Çünki birdən bir repertuara aid eləməyib, 100% eləməyib. Amma bu mənim şəxsi ricam olacaq Güzar Fərəcovadan. Güzarın bütün mahnıları gözəldir. Bütün mahnılarını gözəl ifa eləyib. Amma özü bilir ki, hansı nə deyib mikrofona? Deyirəm, bayatıları deyəcək. Bayatılar. Bayatılar. Çünki o bayatıları o qədər gözəl ifa eləyib ki, o qədər mənim avtomobilimdə də var Güzarın həmin ifası. Demək olar ki, əzbər bilirəm. O etdiyin o boğazlara qədər, o qədər ürəkdən can qoyub o bayatıları sözləri, yəni Vahid Əzizin sözləri, Eldar Mansurovun ölməz bir əsəridir. Bayatılar dünyaya səs salan, o bayatıları da ifa eləməkdə hünər lazımdır. Hünər lazımdır ki, ürək lazımdır, hünər lazımdır ki, onu da Güzar Fərəcova bacarıb. Ona görə də reklamlardan sonra mən xahiş edirəm səs rejissorumuzdan, prodüserimizdən hazırlasınlar. Həmin mahnı ilə qayıdış edəcəyik. Xarı Bülbül, hər biriniz var olun. Həftənin birinci günü bazar ertəsi yenə görüşəcək və burada anons edim ki, bazar ertəsi Əflatun Qubadov, Şəbnəm Tovuzlu bizim qonağımız olacaq. Yenə həftənin birinci günü mütləq şəkildə görüşəcəyik. Hazırda söylədiyim kimi qısa fasiləmiz olacaq. Qısa fasilədən sonra davam edəcək. Bunu oxumasam olmaz da. Bu SMS-i. Ülvi dostumuz yazır ki, salam, mən sizi Peterdən izləyirəm. Həmişə olduğu kimi SMS-imi oxuyun, zəhmət olmasa mənim adımdan qonaqlarınızı salamlayın. Biz yerlilər sizə həmişə baxırıq. Mikail bəy, var olasınız. Sizə indi də iş yerindən tamaşa edirəm. Ülvi yazıb Peterdən bizi salamlayır, qonaqları da salamlayır. Hər vaxtınız xeyir olsun. Əfsanə xanımdır yazan masallıdan sizə salamlar göndərirəm. Nə gözəl qonaqlar çağırmışsınız. Güzar xanımı biz çox sevirik. Zəhmət olmasa söyləyin. Əfsanə xanım söylədik, Güzar da eşitdi. Çox sağ olun. Mən də sizi sevirəm, öpürəm. Qısa fasilədən sonra yenə qayıtdıq və iki SMS-imiz var. Oxuyaq. Daha sonra söylədiyim kimi Güzarın ifası ilə yekun vuracaq. Yazırlar 87-62 nömrəsindən. Salam, mən Ucardanam, saz ifaçısı xalam oğluna uğurlar. Ayın 16-sı mənim ad günümü məni təbrik edin. 87-62 xal oğludur. Amma adın yazmayıb axı. Adın yazmayıb. Yazıb ki, 16-sı mənim ad günümdür xal oğluma. Mikrofon başına. İlkin dadı xalam oğlu. Mən təbrik edirəm buradan ad günü. Çox sağ olsun. Və 60-86 nömrəsində yazdı. Salam Mikail bəy, sabah qardaşımın toyu olacaq. Onu təbrik edin. Qardaşımın adı Zaurdur yazıb. Təşəkkürlər. Hər vaxtınız xeyir olsun. Sizin Naxçıvandan Vüqar
Bulqandı narahat eləyir. Həvəskar şair daimi tamaşasınız. Mikail müəllim, Allah sizi qorusun, qonaqlarınız gözəldir. Naxçıvandan sizə quzaq dolusu salamlar. Buradan da Naxçıvana salamlar olsun. Hər biriniz var olun. Və bütün SMS-ləri oxuya bilmədiyimə görə yenə dönə-dönə üzr istəyirəm. Amma vaxt zaman elədi ki, bütün SMS-ləri... Aha, baxın, indi Elvin söyləyir mənə ki, deyir, 200-dən çox oxunmayan da, açılmayan SMS-lər var ki, mən göndərməmişəm. Var olasız hər biriniz. Gərək elə eləyək ki, bir verişdə ayrım SMS-ləri oxumaq üçün. Sizi çox sevindim. Bir SMS günü də var olasınız bizə tamaşa etdiyinizə görə və həftə içi 5 gün mən Mikail Güləddin oğlu günorta şovsu ilə sizlərin qarşınıza gəlirəm. Qonaqlarımızın hər birinə təşəkkürlərimi bildirirəm. Bizim gənc ifasından başlayaq. Saadəddin ilk dəfədir ki, belə deyək, efirdə bugün geniş ekranda göründü. Saadəddin, mən də arzu edirəm ki, sən bu PR-ı dayandırmayasan ifalarınla. Uğurlar arzulayırıq və bugün sən, belə deyək, Mikailin verişində qonaq oldun. Səni tez-tez efirimdə görmək istəyirəm. Öz gözəl ifalarınla, səliqə, səhmanla. Əli Məqsədoğlu, Əli bilir mən onu nə qədər çox istəyirəm. Buradan bir daha Məqsəd Aranlını salamlayıram. Ustad söyləyirəm mən həmişə Məqsəd Aranlıya. Çünki belə deyək də bu qirayəti bizim qocamanlardan öyrənmişik və bugün də Əli də, mən də bu yolu istəyirik ki, davam elətdirək. İndi nə qədər bacarırıqsa, hər halda böylər onu, daha ustadlar onu daha yaxşı bilir. Əli, təşəkkürlər. Nurlan, var ol. Sənə təşəkkürümü bildirirəm, nə vaxt dəvət etmişiksə, gəlmirsən özə yeni mahnılarla, yenə yeni mahnılarla səni gözləyəcək. Gülzar Fərəcova da, Gülzar Fərəcova öz kübarlığı ilə sayılıb seçilir. Bugün Azərbaycan səhnəsində Gülzar Fərəcova deyəndə ilk öncə böyük mədəniyyət yada düşür, böyük kübarlıq yada düşür. Səhnəmizin leylisi. Bəli, səhnəmizin də həm leylisidir, səhnəmizin də yaraşığıdır. Gülzar, təşəkkürlər gəldiyin üçün, amma bayatılarla... Dəyərli tamaşaçılar, mən sizlərlə sağolaşıram, amma verişimizin yekunu deyil, Gülzar Fərəcovadan bir gözəl bayatılar səslənəcək. Bazar ertəsi yenə görüşəcək. Sağ olun, salamat qalın. Gülzar Fərəcova, bayatılar.
başı var aranızda, yar yuxusun danışıb şəkli qalıb. Mikayılla 5 gün verilişini Sosna İstehsal Toptan Satış Qapalı Səhimdar Cəmiyyəti, MTU Butik və Digital Home-un sponsorluğu ilə izlədiniz.